Banker.az-ın xəbərinə görə Azərbaycanda 2022-ci ilin iyun ayı ərzində banklar əhalidən nağd olaraq 249 milyon dollar aldıqları halda əhaliyə 177 milyon dollar satıblar. Bu da o deməkdir ki, iyun ayında əhalinin yastıq altında olan daha 72 milyon dolları banklara yönəlib. Misir 2021-ci ilin dekabrında Ukraynadan aldığı 240 min ton buğdanın tədarükü ilə bağlı müqavilələri ləğv edib. Buna səbəb aprel ayından bəri Ukraynadakı vəziyyətə görə rezervasiya olunmuş yükün bu ölkəyə çatdırılmaması olub. Ukraynalı iş adamı Rinat Axmedov ilin əvvəlindən sərvətinin 64%-ni itirib, lakin buna baxmayaraq o ölkənin ən varlı adamı olaraq qalır. Rinat Axmedovun sərvəti metallurgiya, energetika, kənd təsərrüfatı və media müəssisələrindəki aktivlərin itirilməsi səbəbindən 13,7 milyard dollardan 4,9 milyard dollara enib. 27 iyulda mətbuat konfransına çıxış edən Fed sədri Jerome Powell, Amerika Birləşmiş Ştatlarında faiz dərəcəsinin 75% bəndi artırıldığını elan edib. Lakin o heç bir tənəzzülün olmadığını bildirib və faiz artırılması tempinin müəyyən bir müddət sonra yavaşlayacağına işarə edib. Onun bu açıqlamaları isə qlobal bazarları rahatladıb, birjaları canlandırıb. 27 iyulda 21.600 dollar səviyyəsində olan Bitcoin 28 iyul səhər saatlarına dək 10%-ə yaxın dəyər qazanaraq 23.300 dollara qədər bahalaşıb. Bunun təsiri ilə Ethereum da 13% bahalaşaraq 1.600 dollar səviyyəsini ötüb.